Qərb xəbər, təşəbbüs inkişafın təməlidir. Həsənova səxavətdə adam. Nədir xanım problemimiz? Problemimiz odur ki, ocağımız yoxdur, qazımı vermirlər belə. Neçə ildir burada yəm, zulümlə, ziddiyyətlə yaşayırıq bax, belə. Bəs indi içəridə necə qızınırsınız? Tok feçinlə, o da çatmır. Onda karta çörüflər, karta vuruq, kart qutaran kimi şıxda keçir, şıxda qalıq, bax belə. Düzəlsinlər, şəraitimizi düzəlsin, biz də Ermənistanlığına gəlməmişik, Azərbaycan vətəndaşıyıq biz də, biz də yaşayıq, biz də adamıyıq. Qaz problemidir. Bu cəmaat burada soyuqdan qış yaşayamır. Ölkələr kosmosa pek bırakır, biz yerdə qırıllıq. İki pekimiz sənə çıxdı kosmosa, orada sizə torpaq alalar. Amma biz torpağımızda yaşayamırıq. Bizə deyirlər, sizə qaz olmaz, biz Azərbaycanı döyürük. Biz başqa bir planetdə gəlmişik. Qaz olmaz, işıq fasilə verilir, su yoxdur, ətraf zirzibil, hər yer bərbat haldadır. Bizim əsas məsələmiz qazdır. Xahiş edirəm əlaqədar təşkilatlardan, müəyyən təşkilatlar hamısı bizi eşitsin və bizim bu cəmaatı qaz məsələsini həll eləsin. Dəfələrlə də müraciət etmişik. Gəliblər, yalanla gəlib elə-belə baxıb çıxıb gediblər. Hələ bizim problemimiz həll olmayıb. Xarici dövlətə qaz satırıq, Azərbaycanın qazı yoxdur. Xarici dövlətə bizim qazımızı yandırır. Biz burada vətəndaşlar, biz qazı yandıramırıq. Bizə qaz vermirlər. Bu yaşadığınız ərazinin dəqiq adı nədir? Hara baxır? Dəqiq ərazisi Mamat Zeynalov. Burada yaşamırıq biz. Biz ölü-ölə, sürünə-sürünə gedirik. Hansı dövrdədir ki, biz çırpı yandırırıq? Onda elə burada bir erməli kilsəsi, bir gedir, ibadət edir orada. Da bura bir şey yoxdur. Azərbaycan bu şey sahibdir bura. Bu Azərbaycan deyil. Öz ölkəmizdə, ən varlı bir dövlətdə biz yaşaya bilmirik. Qazı vermirlər. Deyil. Vermirlər, bəli. Dəfələrlə söz veriblər. Gələcəyik, çəkiş aparacağıq. Ay bugün gələrsə, bizim bugün qutarmır. 30 ildir bizə qaz çəkir, amma çəkilmir. 30 il odun yandırırıq. Nə bilim, çırpı yandırırıq. Da, bax, belə, yaxşı, lord desə çırpı yandırırıq. Çöp yandırırıq. Bu qadınlar da, yazıqlar da əlləri çırpı yıxmaqdan, küçələrdə gəzməkdən yorulub. Hansı dövrdə yaşayırıq? Kosmos əsrində. Kosmos əsrində yaşayırıq, amma biz kosmosu görmürük. Biz yerdə sürünürük. Xahiş edirik prezidentdən, Mehriban xanımdan ki, bizim qaz məsələmiz həll olsun. Dönə-dönə xahiş edirik. Biz çox çətin yaşayırıq. Aldığımız pulu da, nə bilim, balon qaza, o balaca qaza veririk, işığa veririk, pensiya ödəmir. Mən 220 manat pensiya alıram, onu işıqla qaza verirəm. Balon qaza, ha, yanan qaza yox. Mən nəyinə yaşayayım? Bizim körpü, tabak, binadan aramızda 20 mesafe metre yol var. Ancak ki biz burada gazdan istifadə eləyə bilmirik. Çox xahiş edirəm ki, bizim bu səsimizi eşitsinlər. Bizim körpə uşaqlarımız var, xəstələrimiz var. Buradan biz bunu nəzərə alaraq bizə qaz versinlər. Uşaqlarımızın hamısı soyuqdan xəstələnirlər, məktəbə gedə bilmirlər. Odun qalır hamı. Hakimin imkanı var, odunu çılı-çırpı tapdı gətirir. Kimin ocağında tüsü çıxır ha? Axşam olunda hamı onun otağına yığışır. Gedir orada gecə saat 12 kimi otururlar, 12-dən sonra camat paltarını soyunur, yatırsız demək başlayır. Burada camat paltarını geyinib yatır. Toz rayonda 30 ailə acınacaqlı vəziyyətdə yaşayırlar. Qazsız, soyuqda, qışın soyuğunda bütün hamısı xəstəlikdən qırılırlar. Skor da gəlmir buraya. Bütün gün, çünki camat qırılır, skoruna gedir gəlsin ki. Cərrarı tutur, belə şey mi olar? Mən şəxsən, mən nəvəmə 150 manatı yenəsinə dərmənə pul verdim. Mən haradan öneririm 150 manatı? Azərbaycan vətəndaşı, dövlət bizi təminatımızı yerində eləməlidir. Çünki mən Azərbaycan ordusuna 44 gündə 3 dənə hərbi xidmətə oğul yola salmışam. Biri qazidir, biri və ikisi də veterandır. Sizin danılan sənətlərini göstərim bizə. Mən onun anasıyım, ailə başçısıyım. Ailə başçısıyım, üçünü də yola salacağım.
Hansı əhval ruhiyyədən yola salacağım? Soyuq yerdən, hansı sağlam uşağı yola salacağım? Odun getmiyidirlər. Bunlara deyirlər ki... Qardaş, bak, bir yerdir buradadır. Buradan bura bizə 20 metr məsafədir, qaz verilmir. Fövqələdə gəlib, yaxşı buraya qəzalı bina qoyub. Qəzalı deyib, bu bina qəzalıdır. Qəzalı binada 30 ailənin ne üçün saxlayırlar? Səbəb nədir? Yaxşı, bu bina qəzalıdırsa, səbəb nədir? Nəşə saxlayırlar bunu biz? Biz qəsd edirlər ki, biz qırılaqdan burada. Fövqələdə gəlir, deyir ki, bura qaz olmaz. Ancaq gedir, qaz darəsi deyir 3000 manat, pul yığın sizə qaz verəcəyik. Bu nədər olur? İstilik yoxdur, qardaş. Mən şəxsən 286 manat, mən pusat iynə dərmanım qışdan bəri. 3 ayda 286 manat mənim uşaqlarımla özümə iynə dərmana mən pul vermişəm. Hardan alım, nisiyyət o da. Bəs müəllim, qazın yerinə alternativ nəsə isitmə sistemi qurublar mı binada? Heç nə qurmuyublar, şıxdır. Şıxı da ki, cindikət satdır da. Kart sistemidir. Qutardı balansında, bu qutardısa, cibində də yoxsa, qalsa yoxdur. Müəllim, bu dövlət qurumları, məmurlar nə deyir sizə? Məmurlar heç bizlə ümumiyyətlə siz, televiziya işçilərindən başqa hələ burada bir nəfər insan qurum söhbət gedə bilməz. Kim gələ bir də maraqlanırlar. Kim burada ümumiyyətlə ailə yaşayır. Bina qəzalıdırsa xahiş edirəm. Fövqələdə buna qəzalı bina kimi rəsmiləşdirib, səbəb bizi burada nəşə saxlayırlar. Deməli, bizə qəsd edirlər də.